2016 ilin aprel döyüşlərində, 2018 ilin Naxçıvan əməliyyatında işğalçılardan azad edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırıldı. Bunun çox böyük mənəvi əhəmiyyəti var. Həmən o bayraqlar bugün bu paradda, azadlıq meydanında nümayiş etdiriləcək. Bu bayraqlar hərbçilərimizi qabağa aparırdı. Bu bayraqlar döyüşdə olan bayraqlardır. Bugün bu bayraqlar Azərbaycanın torpağında, işğaldan azad edilmiş torpaqlarda dalğalanır və bu parad üçün buraya gətirilibdir. Gün gələcək və bugün işğal altında olan torpaqlar azad olunandan sonra orada qaldırılacaq Azərbaycan bayrağı azadlıq meydanına gətiriləcək və hərbi paradda göstəriləcək. Biz bu müqəddəs günü yaxınlaşdırmalıyıq və yaxınlaşdırırıq. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan! Azərbaycan Respublikasının dövlət bayrağı Laçın şəhərində dalğalanmaqdadır. Yaşasın Azərbaycan, yaşasın Ali Baş Komandan, Qarabağ! Öydürəm Prezident, Cənab Ali Baş Komandan! Azərbaycan Respublikasının dövlət bayrağı Şərbəzən şəhərində dalğalanmaqdadır. Yaşasın Azərbaycan, yaşasın Cənab Ali Baş Komandan! Qarabağ! Azərbaycan! Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev. Xahiş edirəm ki, görüşümüzün əvvəlində vətən müharibəsində həlak olmuş qəhrəman şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutlə yad edin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əyləşin.